İnsanlar çəkdi zəhmət, günü günə qatdılar. Dünyada əziz nemət kitabı yaratdılar. Kitab sanki bir quşdur, masa üstə qonmuşdur. Kitaba salsan nemi, səndən ayrılan deyil. Sonra
Kitabdan oxuduğunuz hər bir mətni şüurlu dərk etməyə çalışın. Oxuduğunuz bədii əsərlərin məkanını, zamanını, qəhrəmanlarını, bir sözlə xəritəsini dərk edin. Oxuduğunuz mətnləri təsəvvürünüzdə canlandırmağı bacarın. Elmi mətnlərdəki elmi məlumatları yadda saxlayın.